Salam, hörmətli tamaşaçılar. Efirdə xəbərimiz vardı. Masallıda təcili tibbi yardım avtomobili qəzaya düşüb. Hadisə nəticəsində avtomobildə olan xəstə həyatını itirib, sürücü və iki nəfər tibb personalı isə müxtəlif bədən xəsarətləri alıb. Qeyd edək ki, qəzada dünyasını dəyişən Lənkəran rayon sakini ürək çatışmazlığından əziyyət çəkirdi. Xəstə Bakı şəhərinə, xəstəxanaların birinə çatdırılmalı idi. Faktla bağlı araşdırma aparılır. Lənkəranda isə 4 avtomobilin iştirakı ilə zəncirvari qəza baş verib, 2 nəfər xəsarət alıb. Hadisə köhnə Ələt Astara avtomobil yolunda rayonun Şilavar kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Hadisə nəticəsində xəsarət alanlar Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Bakıda isə 5 nəfərin xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Yaralananlar arasında bir az yaşlı da var. Taksi fəaliyyəti ilə məşğul olan sürücü Bakı dairəvi yolunda idarə etməsində olan minik avtomobili ilə hərəkətdə olan zaman qəfildən sükana nəzarəti itirərək qarşıdan gələn maşının yoluna çıxır. Bu zaman əks istiqamətdə hərəkətdə olan qoşqulu yük maşınına çırpılır. Zərbənin təsirindən minik avtomobili bir neçə dəfə dövrə vuraraq səkiyə çıxır. Çıxdı mənim yoluma, baş-başa gəlirdi. Axır momentdə gördü ki, o maşının altına girir, çəkdi, çatdıra bilmədi. Təmiz sarı xəttdən keçib məndən baş-başa gəlirdi. Siz hansı maşınları edirdiniz? Mən Kamazım. Hadisə zamanı minik avtomobilində olan 5 nəfər, 56 yaşlı Svetlana Əliyeva, 45 yaşlı Pərvanə Əskərova, 68 yaşlı Mahizər Həsənova və onun 6 yaşlı nəvəsi Leyla Həsənova müxtəlif bədən xəsarətləri alaraq kliniki tibbi mərkəzə yerləşdirilib. Onlardan 6 yaşlı Leyla Həsənovanın və sürücü Valih Əliyevin vəziyyəti ağırdır. Hadisə yerinə Yasamal rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Qəza səbəbindən yol bağlandığından nəqliyyat vasitələrinin ərazidən götürülməsi təmin edilib. Hadisə ilə əlaqədar avtotexniki ekspertiza təyin edilib. Araşdırma aparılır. Paytaxtda 2 avtomobilin toqquşması ilə nəticələnən daha bir qəza baş verib. Bir nəfərin xəsarət aldığı hadisədə avtomobillərə ciddi ziyan dəyib. Bakının Nəsimi rayonu Asif Məhərimov küçəsinə körpüdən daxil olmaq istəyən minik avtomobilinin yoluna digər maşın çıxıb. Nəticədə 2 avtomobilin toqquşması qaçılmaz olub. Qəza zamanı avtomobillərə ciddi ziyan dəyib. Bir nəfər xəsarət alıb. Əraziyə cəlb olunan Nəsimi rayon polis idarəsinin əməkdaşları avtomobillərin yoldan götürülərək cərimə meydançasına yerləşdirilməsini təmin ediblər. Hadisə ilə əlaqədar avtotexniki ekspertiza təyin edilməsi ilə bağlı qərar verilir. Qəzanın səbəbləri araşdırılır. Baş Dövlət Yol Polisi İdarəsi Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə Respublika ərazisində təmiz hava aylığı çərçivəsində profilaktik tədbirlər keçirir. Əsas məqsəd atmosfer havasının avtonəqliyyat vasitələrinin ixrac qazlarının tərkibində olan zərərli maddələrlə çirkləndirməsi hallarının qarşısını almasıdır. İnzibati Xətalar Məcəlləsinin 342.5, yəni mühərriyi nasaz olan və belə nasazlığın aradan qaldırılması mümkün olmayan nəqliyyat vasitəsinin istismarı. 50 manat cərimə olundunuz, xahiş eləm, o nasazlığı aradan qaldırasınız. Vətəndaşın cərimə olunmasına səbəb nəqliyyat vasitəsində zərərli dəm qazının miqdarının normadan artıq olmasıdır. Belə ki, Avtomobil Ekoloji Nəzarət Bölüyünün yol patrol xidmətinin əməkdaşları tərəfindən saxlanılıb və texniki saslığı yoxlanılıb. Yoxlanışdan keçən avtomobillərin əksəriyyətində normadan artıq dəm qazı müəyyən olunub. Nəqliyyat vasitənizdə zəhərli dəm qazı normada 1.3 olmalıdır, sizdə 1.161-dir. İcazə yoxdur. Normativdən artıqdır. Sizin nəqliyyat vasitənizə inzibati protokol tərtib olunacaqdır. İnzibati Xətalar Məcəlləsinin 342.5-ci maddəsinə əsasən. Protokolla bağlı şikayətiniz, narazılığınız var. Zəhmət olmasa, biz də sizdən Dövlət Yol Polis Əməkdaşı tərəfindən xahiş edirik ki, nəqliyyat vasitənizi düzəltdirəsiniz. Düzəltdirin, havaya zəhərli dəm qazı az çıxsın. Profilaktik tədbirin keçirilməsində məqsəd avtomobillərdən atmosferə atılan zərərli tullantıların ətraf mühitə və insan sağlamlığına vurduğu zərərin qarşısının alınmasıdır. Keçirilən tədbirlər zamanı avtonəqliyyat vasitələrinin texniki sazlığının daim diqqət mərkəzində saxlanılmasının vacibliyi ilə bağlı sürücü və sahibkarlarla mütəxəssislərin iştirakı ilə maarifləndirici söhbətlər aparılır. Ətraf mühitə atılan tullantılarda müəyyən edilmiş normadan artıq çirkləndirici maddələr olan nəqliyyat vasitələrinin istismar edən şəxslər barəsində qanuna müvafiq olaraq tədbirlər həyata keçirilir. Bir daha sürücülərdən, xüsusilə də sərnişin və yükdaşıma fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslərdən
istifadələrində olan nəqliyyat vasitələrini saz vəziyyətdə istismar etmələrini xahiş edirik. Qeyd edək ki, may ayının 1-dən iyun ayının 1-ədək Baş Dövlət Yol Polisi İdarəsi Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə Respublika ərazisində təmiz hava aylığına start verib. İllərdir ki, sakinlərin şəxsi mülkləri olan qarajlara girişi məhdudlaşdırılıb. Bu da onların həyatını təhlükəyə atır. Bəs buna səbəb nədir? Əməkdaşımız Hürri Əliyeva sözü gedən ünvanda olub məsələni araşdırıb. Mart ayının əvvəlindən etibarən 12 nəfər sakin öz mülkləri olan qarajlarına rahat girib çıxa bilmirlər. Avtomobillərini saxlaya bilmirlər. Buna səbəb isə qarajın qarşısının qazılması və burada hündür mərtəbəli yaşayış binasının tikilməsidir. Qarajın qapısı, baxın, gördüyünüz kimi sadəcə bu qədər açılır və hazırda isə burada çox təhlükəli bir vəziyyət yaranıb. İllərdir ki, avtomobillərini yaşadıqları binanın qarşısındakı şəxsi qarajlarında saxlayan sakinlər indi mülklərinə daxil ola bilmirlər. Qarajlarına çatmaq üçün təhlükəli yerdən keçərək həyatlarını təhlükəyə atmalı olurlar. Söhbət Binəqədi rayonu Mircəlal küçəsi 63 ünvanından gedir. Bina sakinləri deyir, bir də gördük ki, qarajların qarşısında ağır texnika işləyir. 15-20 metr dərinliyində çala qazılıb. Qarajların qarşısı isə hasara alınıb. Bununla da sakinlərin mülklərinə aparan yol keçilmə olub. Ancaq məsələ bununla da bitmir. Aparılan qazıntı işləri qarajların özülünü də zədələyib çatlar yaranıb. Məhkəməyə müraciət edilsə də hələlik işin icrasının dayandırılması ilə bağlı qərar verilib. 1991-ci ildə Bakı Şəhər İcra Komitəsinin sərəncamı ilə avtomobilist səhmdar cəmiyyəti yaranmışdır və o səhmdar cəmiyyət də bu qaraj binaların tikmişdir və bizə mülkiyyət kimi bağışlamışdır. 2002-ci ildən bu qaraj mülkiyyəti bizim özəlləşdirmə idarəsində özəlləşdirilmişdir. Bizim torpaq sahəsi və üzərində olan əmlək, daşdır, qumdur, onlar özəlləşdirilib bizim şəxsi mülkiyyətimizə verilmişdir. Başlıqla gördüyünüz kimi bu tikintiyə, bu cəmaatın qarajı qalıb girib çıxa bilmir. Bu birisi qarajda beləsinə, nə bilim, çox böyük narahatlıqdır. Bunun birinci dərəcədə səs-küyü bizi narahat edir. Gecə səhərəcən avtraktorlar, ağır çəkildi tonlajlı maşınlar işləyir burada. Məsələ ilə bağlı tikinti işini aparan şirkətin nümayəndəsi ilə görüşdük. Dedi ki, həmin sahə şirkətin icarəsindədir. Qaraj məsələsinə gəldikdə, oradakı bəzi qaraj sahibləri ilə danışıqlar aparılıb, razılığa gəlinib. Razılığa gəlinməyən sakinlərin məsələləri ilə bağlı isə məhkəməyə müraciət edilib. Əksəriyyəti ilə razılıq əldə olunub, müvafiq barışıq kompensasiya yolu ilə. 2000-ə belə deyək də, orada yaşayan sakinlərdir, mənzilləri var onların, belə deyək, mənzilin ölçüsü azdır sahəsi. O qarajlar da üzərinə gəlinir, artıq ölçüdə qaraj verilir, daha doğrusu yaşayış sahəsi mənzili verilir və yaxud da kimisinə pul kompensasiya alınır verilir və ya kimisindəkin orada layihədə, çox mənzil yaşayış binanın layihəsində, sirzəmində dayanacaqlar nəzərdə tutulub, yəni təsdiqlənmiş layihədir. Binəqədi rayon icra hakimiyyətindən isə bildirdilər ki, sözgedən ərazi tikinti şirkətinin özəl mülküdür. Görünən odur ki, narazı sakinlər məsələni şirkətlə öz aralarında həll etməlidirlər. Hürri Əliyeva, Sərxan Daşdəmirov, İTV Xəbər. Aliment fondunun yaradılmasını dəstəkləyirik. Bu sözləri Ali Məhkəmənin mülki kollegiyasının sədri Sənan Hacıyev bugün nigahın xitamı ilə bağlı ailə qanunvericiliyinin tətbiqi sahəsində mövcud vəziyyət mövzusunda keçirilən konfransda deyib. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı, Ali Məhkəmə və Vəkillər Kollegiyasının tərəfdaşlığı ilə baş tutan tədbirdə Ali Məhkəmənin, Vəkillər Kollegiyasının, Ədliyyə Nazirliyinin, Ombudsman aparatının və Mediasiya Şurasının vəzifəli şəxsləri ilə yanaşı hüquqşünaslar da iştirak ediblər. Konfransda nigaha xitam verilməsi ilə bağlı qanunvericiliyin təkmilləşdirilməsi mövzusunda müzakirə aparılıb. Xəbərimiz vardan çatdıracağımız bunlardan ibarət idi. İndi isə efirə İTV Xəbərlə Murad İbrahimoğlu davam etdirəcək. Salam Murad. Hər vaxtınız xeyir olsun Aydın. Buyurun, sıra sizdə. Təşəkkürlər.